hydrant in there, in that dance. Biz bir gün demokratik dəyişim platforması olaraq ilk tədbirimizi keçiririk. Tədbirimiz platformanın adından da göründüyü kimi demokratik dəyişimlə bağlıdır. Və biz demokratik dəyişimin həyata keçirilməsi üçün hesab edirik ki, ölkədə bir sıra islahatların aparılması lazımdır. Və bu islahatların da aparılması seçkinlə əlaqəlidir. Bugünkü tədbirimizdə də biz əslində bu spesifikanı nəzərə almışıq. Burada mətbuatı maddələrini dəvət eləmişik. Sizin simanınıza təşəkkür edirik. Gəlbəndə çəkib gəlmişsiniz, iştirak edirsiniz. Seçki məsələləri ilə məşğul olan ekspertləri, mütəxəssisləri dəvət eləmişik və vətəndaş cəmiyyətinin nümayəndələrini dəvət eləmişik. Bu, bir qədər, yəni, belə deyək, çevrəni geniş götürməmişik, çevrəni məhdud götürmüşük. Bu, onunla əlaqədar da ki, biz hesab edirik ki, bu məsələlər peşəkar yanaşma tələb edir və biz bu müzakirələrdən, əlbəttə ki, müzakirəyə sənə təqdim eləmişik. Sənət sizdə var, yəqin baxacaqsınız, öz təkliflərinizlə, iradlarınızla bu sənəti zənginləşdirəcəksiniz. Hələ də ümid edirik ki, bu dəyərli masanın iştirakçılarının da rəyi, təklifi, istəyi, razılığı olarsa, biz sonradan bu istiqamətdə tədbiri genişləndirə bilərik və yəqin ki, genişləndirəcəyik. Bu halda dairə bir qədər artıq fərqli olacaq. Ola bizim bizim növbəti tədbirlərimizdə siyasətçilərin, siyasi partiyaların, vətəndaş cəmiyyətinin geniş dairəsini əhatə edək. Mən dedim ki, hələlik bu mərhələdə biz yalnız ekspertləri, mütəxəssisləri və hörmətli media nümayəndələrini iştirakını vacib saydıq. Ona görə necə deyərlər, belə bir skromlu tədbir aldı. Əsas nədir? Demokratik dəyişim platformasının əsas hədəfi nədir? Biz uzun illərdir, haradasa bir 30 ilə yaxındır, müstəqillik qazanmış bir dövlət olaraq, bir xalq olaraq hesab edirik ki, bir sıra məsələləri həll etmişik, amma ən başlıca məsələmiz həll edilmişdir. Bu, demokratiya məsələsidir. Demokratiya xalqın hakimiyyətidir. Azərbaycanın hər cürə imkanları var, təbii sərvətləri var, böyük insan potensialı var, kifayət qədər mədəni, intellektual səviyyəsi olan belə deyək, elitəsi var. Yəni, Allah bu məmləkətə, bu ölkəyə lazım olan hər bir şey verir. İstər insan resursları, istər təbii resursları kifayət qədərdir. Ancaq biz hesab edirik ki, effektiv səmərəli idarə etmə yoxdur. Bu səmərəli idarə etmənin olmaması da ilk növbədə demokratiya ilə bağlıdır. Demokratiya hamımızın bildiyimiz bir məsələdir. Demokratiyadakı insanlar ən layiqli, ən səviyyəli insanları seçir, dövlətin başına gətirir, dövlətin idarəçiliyinə gətirir və sonra bu layiqli insanların, insanlarla seçib sevdiyi insanların idarə etdiyi dövlət əlbəttə inkişaf edir, tərəqqi edir və nəticədə də o, bizim istədiyimiz demokratik və rifah dövləti yaranır. Bəs bu gün cəmiyyətin ən ciddi problemləri onunla bağlıdır ki, biz bu gerçək demokratiyanı hələ təmin edə bilməmişik. Düzdür, ölkədə seçkilər keçirilir. Ancaq heç kim əsir deyir ki, istər prezident seçkiləri olsun, istər parlament seçkiləri olsun, istər bələdiyyə seçkiləri olsun. Bu seçkilər sadəcə olan imitasiyadır. Yəni, formaca seçkidir, amma mahiyyətcə məzmuncə təyinatdır. Burada xalqın gerçək seçkisi, gerçək istəyi öz əksini tapmır. Və bunun da nəticəsində aydın məsələdir ki, cəmiyyətin idarə etməyə, dövlətə etimadı sarsılır, etimadı yerində olmur. Yəni, insanlar artıq seçmədiyi insanların, qəbul etmədiyi insanların idarəçiliyində məmur ola bilmirlər, xoşbəxt ola bilmirlər, əlbəttə, ən başlıcası da azad ola bilmirlər. Əgər insanların seçiminə hörmət edilmirsə, o halda insanların xoşbəxtliyi və məmurluğu gerçəkləşmir. Ona görə biz hesab edirik ki, biz bu cəmiyyətin bir üzvü olaraq, nümayəndəsi olaraq, təmsilçisi olaraq, yəni o iç nöqtəni tapmalıyıq, istinad nöqtəsini tapmalıyıq. Haradan başlayaq ki, yəni, sanki hamını narahat edən, hamını gərgin edən bu reallığı, gerçəkliyi dəyişək. Bəyannaməmiz var, yəni demokratik dəyişim platforması hansı məqsədlə, hansı məramla siyasi, ümumiyyətlə bu iştimai siyasi müstəqliyə gəlir, bu məsələlərə
təmas bərpa edilmişik. Və bir də dediyimiz kimi, son məsələ, yəni seçkilərlə bağlı, demokratik dəyişim və parlament seçkiləri mövzusunda bağlı bir mövqe sənədimizi təqdim edilmişik. Bir daha iştirakınıza görə, gəldiyinizə görə sizə təşəkkür edirəm və sizdən xahiş edirəm, mümkünsə siz bu məsələ ilə bağlı, sənədlərlə bağlı yəqin haqqı tanış olduğunuz öz mövqələrinizi bizlə bölüşün və biz onunla məmnun olarıq və ümid edirəm ki, biz sonuçda yenə bu sənədi, yəni buradakı müzakirələrin də nəticəsi olaraq bu sənədin artıq növbəti bir mərhələyə, növbəti bir aşamaya götürülməsi üzərində düşünəcəyik. Hesab edirəm ki, qoyuluş, məsələnin qoyuluşu bu. Yəni burada sənədin ümumi ruhunda sadalanır Azərbaycandakı mövcud problemlər və bugün Azərbaycanda ictimai, siyasi durum, yəni Azərbaycanın cəmiyyətinin vəziyyəti hansı vəziyyətləri. Bu sənəddən həm də bir, belə deyək də, bir barış təklifləri kimi bir missiya var, bir missiya irəli sürülür. Təbii ki, bax, bunların kökündə demokratik dəyişim platformasını təqdim etdik bu sənəddə indiki məqamda demokratiya seçimin bir fürsəti kimi. Bir fürsəti kimi seçkilərin əsas götürülməsi məni ilə gəlir ki, bu doğru bir addımdır. Çünki indi müəyyən dərəcədə addımlar atılır, islahatlar adı ilə bir sıra sərəncamlar verilir, tədbirlər həyata keçirilir. Müəyyən aqlar qəbul olunur. Ancaq o aydındır ki, əgər həqiqi islahatlar həyata keçirilməsi o halda mümkündür ki, o halda cəmiyyət bu islahatları islahatlar kimi, belə deyək, həqiqi dəyişim kimi qəbul edəcək ki, o islahatların kökündə seçkilər bulsun. Yəni, bu islahatın arın kökü seçkilərdən başlasın və mən baxıram ki, burada da eyni ruh, eyni məqam var. Yəni, doğrudan da həqiqi seçkilər keçirdikdən sonra məhz belə deyək də, o hakimiyyət budaqlarını legitimliyini tam olaraq təmin etmək olar. Yəni, bu seçkilər yolunu, parlament seçkiləri yolunu və hesab edirəm ki, indiki halda Azərbaycanın bəlkə də parlamentli respublika olma məsələsi, yəni bu da bu xəttə görünür. Bu da müzakirə mövzusu ola bilər və çox yaxşı ki, siz qeyd etdiyiniz kimi, indi düzdür, 2019-cu ildə Azərbaycanda dekabr ayında bələdiyyə seçkilərinin keçirilməsi gözlənilir. Ancaq cəmiyyətin siyasi sistemində bugün bələdiyyələrin yerli mövzusu yox. Yerli öz müdarə orqanları kimi bələdiyyələr reyət sərarlara malik deyil. Azərbaycan konstitusiyasında bələdiyyələr qeyri-dövlət orqanları kimi nəzərdə tutulur. Bələdiyyələrin belə deyək, əsas problemləri də bundan olur. Mən həmişə demişəm, tax ki, bələdiyyələr, Azərbaycanda bələdiyyələrlə bağlı 20-dən artıq qanun var. Yəni, birbaşa bələdiyyələrin fəaliyyətini tənzimləyən və yaxud dolayısıyla aidir. Ancaq yerli icra hakimiyyətləri fəaliyyəti sadəcə bir əsasnamə ilə tənzimlənir, hansı ki, o da belə deyək də prezidentin fərmanına təsdiq olunan bir əsasnamədir. Yəni, siyasi sistemin özündə də bir düzən olmalıdır. Fikir ona gətirirəm ki, bax, bu baxımdan bugün bələdiyyələrə ilə bağlı insanların etimadı, yaxud sabah o coşkulu bələdiyyə seçkiləri, həqiqi seçkilərlə keçirilən bələdiyyə seçkiləri nəyi dəyişə bilər? Hesa bilirəm ki, bu səlahiyyətsiz bələdiyyələr fonunda bu seçkilərin o qədər dəhmiyyəti ölüyə olacaq. Ancaq təbii ki, 2020-ci ildə parlament seçkiləri, noyabrda keçiriləcək parlament seçkiləri bu fonun gündə böyük bir dəyişiklik həllidirlər və ona görə də məhz Azərbaycanda 2020-ci ildə keçiriləcək parlament seçkilərinin bir demokratiya, həqiqi demokratiya, həqiqi islahatlara, Azərbaycan cəmiyyətində, Azərbaycan dövlətində demokratikləşməsi baxımından, hakimiyyət budaqlarının legitimliyi baxımından, sonra artıq o islahatların proses olaraq davam edilməsi baxımından məhz 2020-ci ildə keçiriləcək parlament seçkiləri mühüm rol oynayır. Bu baxımdan təbii ki, burada indi baxdım, bununla da şərikəm ki, məsələnin bu cür qoyulması bu baxımdan da məntiqi və düzgün hesab oluna bilər. Bir şey də qeyd edeyim, indi baxıram burada seçkilərlə bağlı verilən təklif. Təbii ki, indi həm bələdiyyə seçkilərinə, həm parlament seçkilərinə müəyyən müddət qalıb. Ancaq indiki halda bizim cəmiyyətdə seçkilərlə bağlı ümumi çağırışlar var. Ancaq bu seçkilərin indiki seçki komissiyaları ilə keçirilməsi, yaxud da indiki seçki qanunvericiliyinə keçirilməsi təbii ki, əvvəlki seçkilərdə fərqləndirilməyəcək.
Buna görə də bu yöndə bütün siyasi qüvvələr, ictimai vətəndaş cəmiyyəti təşkilatları, medianın, yəni beynəlxalq təşkilatlarının hansı ki, seçkilərlə bağlı bu sahədə məşğul olur. Avropa Şurası, ATƏR, yəni Avropa Birliyi, hansı ki, Azərbaycan bir sıra konvensiyaları qoşulub, seçkilərlə bağlı öhdəliklər var. Bax, bu mənada mən hesab edirəm ki, indidən, yəni ümumi bir fondu saydığım subyektlərlə birgə, indidən bir fəaliyyət, bəlkə də gecikilib bu fəaliyyət, məhz seçki islahatlarından bağlı. Bu islahatların daha çox seçki qanunvericiliyindən başlaması ilə bağlıdır. Çünki 2003-cü ildə hətta qəbul olunan seçki məcəlləsi Venesiya Komissiyası tərəfindən, belə deyək, ATƏT-in Demokratik Təhsilatlar və Sırıqları Bürosu tərəfindən o qədər də müsbət qiymətləndirilməsə də, xüsusən seçki komissiyalarından bağlı məsələdə, ancaq bu seçki məcəlləsinin özünə də xeyli dəyişikliklər olunur. Mənfi istiqamətdə dəyişikliklər gedir. Seçkilərin müddəti azaldı. 120 gündən yarıba yara 60 günə indirdik bugün. Seçki depoziti var idi ki, hansı ki, namizədlərin qeydə alınmama riski, subyektiv müəyyən mülahizələrlə. Bunlar aradan qaldırıldı. Seçki, belə deyək də, şikayətlərə baxılması ilə bağlı məsələlər var idi. İmzaların toplanması ilə bağlı. Seçkilə bax təşviqat ən önəmli məsələlərdən biri. 60 günlük müddət bugün cəmi 21 gün müddətdir. 21 gün müddətində o qanunda sadalanan, hətta qanun özünün müəyyən etdiyi ki, o təşviqat formaları var. Onların hər birinin həyata keçirməsinin fiziki cəhətdə bu mümkünsüzdür. Yəni, sonraki seçkilərdə də, belə deyək də, beynəlxalq müşahidə missiyası tərəfindən də, Avropa Şurasının Venesiya Komissiyası tərəfindən də seçki qanunu vericisi, seçki, belə deyək, komissiyalarından bağlı xeyli təkliflər yox. Bu təkliflər də qalıb qıraqda. Bundan əlavə, bəlkə də bugün Avropa Məhkəməsinin seçkilərlə bağlı ən çox qərar Azərbaycanla bağlı. Bu qərarlar təkcə kompensasiyanın verilməsindən bağlı məsələlər deyilir. Mən deyərdim ki, qərarlarda Azərbaycan qanunu nə dəyişməlidir? Məhkəmə sistemində nələr dəyişməlidir? Seçki komissiyalarının, seçki administrasiyası nə cür dəyişməlidir? Bunlarla bağlı xeyli təkliflər var. Yəni bu qanunlar da kənarda qalır. Azərbaycan Avropa Şurasının üzvüdürsə, Avropa Məhkəməsinin yurisdiksiyasındadırsa, bu məsələlər də reallaşmalıdır və hesab edirəm ki, yəni, bütün bunların fövqündə mən güman edirəm ki, indidən prosesə başlanılmalı və belə deyək də, əsas həqiqi islahatların mərkəzində duran seçki məsələsinin də elə birinci seçki qanunvericiliyi və seçki komissiyaları tərkibindən başlamaq lazımdır. Yəni, bu sahədə islahatların keçirməsinə başlamalıdır. Əks halda indiki fonda, yəni sadəcə biz seçkiyə gedirik, seçkini boykot etmək siyasi partiyalar üçün çox mənfi haldır. Düzdür, boykot qəbul olunan haldır. Ancaq boykota qədər bu yolları getmək lazımdır. Qanun dəyişməsi uğrunda çalışmaq lazımdır. Məncə bütün seçki sıralarına bağlı bir hərəkət forması alınacaq bu subyektlərlə bir işlər görülməlidir. Ona görə yəni bu seçkilərin əsas götürülməsi, hədəf götürülməsi məliyyət doğru düzgündür. Və baxıram burada verilən təkliflər də məhz bugün seçki qanunvericiliyində problem yaradan məsələlərlə bağlıdır ki, yəni ilkin olaraq hansı blok burada müəyyən olub, nələr dəyişməlidir, hansı istiqamətlərdə iş etməlidir, həm qanunverici, həm praktikadır. Və mənə maraqlı gələn bir məqam da var ki, burada bir sıra məsələlərdə konkret təkliflər də var. Mən xatırlayıram ki, vaxtilə ATƏT-in müşahidə missiyasının seçkilərlə bağlı verdiyi rəylər niyə nəzərə alınmır? Bu hesabatın sonunda hər dəfə rəy verildi. Niyə bu təkliflər nəzərə alınmır? Və dövlət rəsmiləri belə bir cavab verirdilər ki, bu verilən təkliflər konkret deyil, ümumidir. Onu etmək mümkün deyil. Əslində, müzakirə üçün ümumi verilir təkliflər, sonra detallı müzakirələr aparır. Baxıram ki, İndi burada müzakirə çərçivəsində detallar təqdim olunub ki, variantlar da var. İndi müzakirələr nəticəsində bu variantlar ola bilər. Və bu da təbii ki, bax, o arqumentdə də alınır ki, indi konkret variantlar deyil, konkret təkliflər verir. Və bu təkliflər üzərində gələn müzakirələr var, əgər istək varsa. Təbii ki, hökumətin seçki islahatlarının bağlı mövqeyi aydındır, hökumət belə deyək də. Bu islahatlara getməkdə görünən budur ki, maraqlı deyil. Ancaq hesab edirəm ki, bax, bu cür birlik, belə deyək də, birliklər, usulliklərinin, vətəndaş cəmiyyəti, siyasi partiyalar, həqiqi seçkilər istəyən, vətəndaş cəmiyyəti təşkilatlarıdır, siyasi partiyalardır, belə deyək,
beynəlxalq təşkilatlarda, diplomatik missiyalarda hansı ki Azərbaycanda fəaliyyət göstərən diplomatik missiyalarda. Bax, bu yöndə birgə bir fəaliyyət aparmaqla biz o belə də təbii islahatların, həqiqi demokratiyanın, həqiqi hakimiyyətlər bölgüsünün formalaşması üçün nail ola bilərik. Və bu sənəti hazırlayarkən açığı bir xeyli müzakirələr edədik. Bu müzakirələrdə nə idi? Bugün Azərbaycan gerçəkliyi bəllidir. Bəlli bir kəsim açıq danışıq, səhəmi danışıq, inqilab istəyir. Hesab edir ki, bu hakimiyyətlə, bu rejimlə nə isə dəyişmək, islahat eləmək mümkün deyil. Ona görə də xalq qalxmalıdır, öz taleyini həll etməlidir. Xalqın hüququdur. Əgər bu xalq hakimiyyətini formalaşdıra bilmirsə, əgər xalq seçkiyə təsir edə bilmirsə, yalancı seçki imitasiyasında bir oyunçu, bir aktor olmaq istəmirsə, qalır hopsu var yəni, öz məsələni həll edəsin. Cəmiyyətin əhəmiyyətli bir səsi bu cürə düşünür, bu cürə istəyir. Ola bilsin, özünü ifadə edəmir, qorxunun, xofun nəyinsə altında da, amma o aqda olan reaksiya budur. Müəyyən bir hissə hesab edir ki, eybi yox, elə gerçəkliklə də getmiyorlar. Ola bilsin, onlar da hansısa anlaşmalara, razılaşmalara, siyahlara ümidlidirlər ki, siyah hazırlanacaq, mən nurlu olacaq və bəlkə də kimlərə o mesajlar verilir, ümidlər verilir. Ona görə də cəmiyyətin siyasi əslində elitanın bir hissəsi bir qədər bu status quo-nun qalmasında maraqlıdır və düşünür ki, elə bu cür gedəcək, orada payını alacaq və s. və alır. Mən düşünürəm ki, bunlar ikisi də yanlışdır. Əlbəttə, bu subyektivdir. İnqilab bütün halda dağıtıcıdır. İnqilab hər bir halda ölkəni bəlkə 5 il, 10 il, 20 il geri atır. Amma yəni bu mənim də mövqeyimdir. Bu bizim demokratik dəyişim platformasında olan əsas mövqeyimdir. Amma biz bu yalancı seçkini də qəbul etmirik. İmitasiyanı da qəbul etmirik. Çünki bu yalancı seçki 30 ildə bu ölkə üçün bilmirdi. Heç bir sahədə islahat yox. Ola bizim binalar tikilib, ola bizim böyük neft pulları gəlib, gedib, yeyilib, dağılıb, korrupsiya korroziya uğruyub və s. və alınır, amma cəmiyyət inkişaf etməyib, cəmiyyət demokratikləşməyib, cəmiyyət azad deyil. Hər bir cəmiyyətdə bugün qorxu varsa, xof varsa deməli azadlıq yoxdur, azadlıq yoxsa deməli seçki yoxdur. Seçki yoxsa deməli orada xalqın, insanların mənabeyini ifadə edən bir hakimiyyət yoxdur. Budur. Ona görə biz nə yalancı hakimiyyətin, nə də doğrusu dağıcı inqilabın tərəfində deyirik. Biz hesab edirik ki, gerçək seçki eləmək lazımdır. Yəni, bütün cəmiyyəti birləşdirən, bütün cəmiyyətin marağını ifadə edən, yəni gerçəklikdən çıxan, xalqın özünün istədiyi bir hakimiyyətin formalaşması məncə ən doğru seçimdir və belə deyək də, bu keçidin ən doğru modelidir. Təşəkkür edirəm ki, belə bir mühüm əhəmiyyətli ölkəmizin və nəinki tək Azərbaycanla bağlı, ümumiyyətlə, regionumuzla və dünya ilə əlaqəli bir məsələdir. Nə qədər dünyamız demokratik olsa, regionumuz demokratik olsa, bütün insanlıq qazanır və mən düşünürəm ki, Azərbaycan xalqının da ən ağır problemləri olan vətənin bütövləşməsidir, ərazi bütövlüyümüzün təmin olunmasıdır, vətəndaşların hüquq və azadlıqlarının təmin olunmasıdır və bizim beynəlxalq aləmdə ən böyük qınağa rast gəldiyimiz insan hüquq və azadlıqları, Azərbaycanın despotik bir rejim kimi təqdim olunması kimi xoş edilmiş halların hamısı demokratik seçkinin olunmasından keçir və demokratik seçkini keçirəcək qanunvericilik bazasının olunmasından keçir. Mən müqayisə üçün bir məsələni demək istəyirəm. Deməli, Azərbaycanda ki, bu yaranmış vəziyyəti müxtəlif bucaqlardan təhlili mümkündür və bu təhlillər içərisində bizim əsasən Cənubi Qafqazda təmsil olunan üç mühüm dövlət var. Gürcüstan, Azərbaycan və Ermənistan. Və bildiyiniz kimi, bu iki dövlət, xüsusilə Gürcüstan və Ermənistan artıq demokratik inkişaf modelini seçib və kifayət qədər real nəticələr ortaya qoyublar. İstər ərazi bütövlüyünün təmin olunmasında Gürcüstanın artıq kifayət qədər dəstək qazana bilibdir və bunların da hər biri, yəni hər bir dövlət bu məsələlərə gedərkən, bu yolu tutarkən, yəni bu uğurları qazanarkən demokratik seçki və demokratik seçki qanunvericiliyini əsas götürərək addım-addım gedə bilirlər. Burada mən Ermənistanla əlaqəli bir neçə məsələlər demək istəyirəm. Deməli, Ermənistanda siyasi partiyaların sayı təqribən 120-yə yaxın. Və bu 120 siyasi partiyalardan 9 və 12 partiya ən azı bir blok şəklində olsa bilər. Davamlı olaraq seçki proseslərində iştirak ediblər və Cümhuriyyət Xalq Partiyası, seçki sarsistanın rəhbərliyə etdiyi partiya, məsələn, mən o tarixi, indi həm tarixçi olaraq, həm politologiya dərsləyən bir mütəxəssis kimi, davamlı olaraq izləyəndə gəldiyim qənaət nədir? Məsələn, bizimkilər kimi deyək ki, 99% və ya 95% Yeni Azərbaycan Partiyası kimi yazmayıblar.
müxalifətə də imkan tanıyırlar. Məsələn, ən millətçi və hətta terrorist partiya olan Daşqın Sütun partiyasına ən minimum 7-9 yer verə bilirlər bütün seçki prosesləri dövrür ki, ən az bunlar ayrıqda qala bilirlər, cəmiyyətə öz ideoloji baxışlarını deyə bilirlər. İkinci partiya, tutaq ki, 37% seçkilərdə səs qazanmış partiyadır. Seçkilərində Ermənistan partiyası, məsələn, Cümhuriyyət Xalq Partiyasından sonra. Və müqayisə eləyəndə baxırsan ki, tutaq ki, 135 millət vəkili yeri ilə təmsil olunan Ermənistan, deyək ki, 69 millət vəkilindən əsas partiya götürür, digər partiya 37, cəmi 9 ya 11 nəfər arasında, yəni belə deyək, digər tərəf müxalifətdə olan, özünü müxalifət kimi və yaxud da müstəqil blok kimi təqdim edilən digər tərəf, demək olar ki, bir iqtidardan çox az bir məqamda fərqlənir. Və bunun nəticəsi olaraq Paşinyan ortaya çıxa bildi. Bunun nəticəsi olaraq erməni cəmiyyətini, cəmiyyəti deyək ki, 100 minləri meydana çıxara bilib demokratik cəmiyyətin əsasını, bünövrəsini qoya bildi. Eyni proses Gürcüstanda davam etdi və Gürcüstanda bugün demokratik olmayan bir seçki keçirmək mümkün deyil. Yəni, bütün seçkilər demək, orada hər şey inanmaq olar, amma burada hələ deyək ki, seçkiyə saxtakarlıq qatdan layışır demək olmaz. Bizim həsrət çəkdiyimiz məsələlər və onlarınki tamam fərqli-fərqli şeydir. Biz bir dairədə heç olmasa ədalətin olmasında maraqlıyıqsa, bir neçə dairədən maraqlıyıqsa, onlarda pozulacaq dairə anlayışı yoxdur. Artıq Gürcüstan indi yeni islahatlara geldi. Tam proporsional sistem. Bəli. Özü də heç bir bariyer də qoymur. Bariyer də qoymur və bu cür çəkilənmə, bu cür proses gedir və Azərbaycan cəmiyyəti, Azərbaycan insanları yaxşı yaşayışdan tutmuş, mən bir daha deyirəm, yaxşı yaşayışdan tutmuş. Məsələn, Gürcüstanda adi bir yağı 7 manat, 8 manat alırsınız, bizdə 19-20 manatdır çünki korrupsiya sistemi hər tərəfi nəzarətə götürür. Bunun da əsasında odur ki, parlamentdə bunu deyəcək heç bir kəs yoxdur, heç bir müstəqil millət vəkilimizlə təmsil oluna bilmirik. Millətin hakimiyyəti legitimləşməyib. Millətdən kənar, başqa dövlətlərin sözünü deyə biləcək millət vəkilləri daha çox təmsil olunur, nəinki millətin öz iradəsini ifadə edən insanlar. Ona görə Azərbaycan çox təhlükəli bir məqama gəlir. Azərbaycan dövlətçiliyini, Azərbaycan cəmiyyətini, Azərbaycan xalqını, onun itirmiş ərazilərinin bərbasının mühüm amili, mühüm çıxış yolu, ilkin substansiyası məhz demokratik seçkidən və demokratik seçki qanunvericiliyindən keçir. Bu nöqtə nəzərdən mən öz adımdan da bu cümlədən bax, buradakı bu təhlük iştirakçılarının izni və rizası olarsa Azərbaycan cəmiyyətinə müraciət edilmək istəyirəm ki, bütövlükdə bu prosesi dərinləşdirmək tək iqtidarın marabında deyil. Təbii ki, iqtidar buna getməyəcək. Biz bütövləşsək, biz özümüz bir toparlansaq, biz özümüz yığışıb ciddi bir mövqe ortaya qoysaq və seçki qabağı demokratik mühitin və demokratik qanunvericilik bazasının yaradılmasını təmin etməli olsaq, biz Azərbaycan xalqının tarixində ən böyük bir keyfiyyət halının ərsə gəlməsinə nail ola biləcəyik. Mən ilk dövrlərdə bir hökumət təşkilatları xətti uzun müddət, uzun proseslərdən sonra Azərbaycan siyasi həyatına qayıdışı münasibəti də bir hökumət təşkilatlarını təbrik edirəm. Çünki uzun müddətdir mənim şəxsi fikrimdir bunlar. Azərbaycan siyasi mühitindən tam uzaqlaşmış bir şeydə hardım. Tarix göstərir, mən bilmirəm, hansı fəzalının, hansı mərtəbələsində bilmirəm. Onları təbrik edirəm. İkinci dün demokratik dəyişim platformasının bəyannaməsini dünəmən çox təqdir edirəm. Bu da elə bu 8 maddə Azərbaycan Konstitusiyası bütün kənara qoyulmuş 8 maddəni, təşrif olunan 8 maddəni Azərbaycanda hər hansı bir cəmiyyətiyə tətbiq edirsə, həmin cəmiyyətə tam normal insan haqlarının qorunmasından tutub seçki mühitinə qədər hakimiyyətin əhalinin firavan yaşayışına qədər hər şey təmin olunur. Bu çox ciddi addımdır və uğurlu bir seçimdir bu maddələrin və araç triklərlə ünvanmış bu maddələr. Nə üçün məsələni mən ilkin variantda qeyri-hökumət təşkilatlarının geri qayıdışını sevindirən məqam kimi qiymətləndirdim. Çünki Azərbaycan müstəqillik qazanandan sonra Azərbaycanda hazırki seçki məcəlləsinin formalaşması, Azərbaycanda seçki mühitinin yaradılması uğrunda ən ciddi mübarizə aparan Azərbaycan qeyri-hökumət təşkilatlarıdır. Elə bu mənim iştirakçılar biz 100 dəfələrlə AZT-in Demokratik Təsisatlar İnstitutunun birgə keçirdiyi Azərbaycanda döyüş səviyyəsinə oxşayan siyasi mükarimələrin, siyasi müzakirələrin şahid olduq. Hətta hər gün mən burada bir neçə
bəyəndin bir neçə qədər bəyəndin müzakirəsi verilirsə, o vaxt seçki platformasında dəyişiklər böyük paket şəklində idi və hər birimiz blok kimi verilirdi. Paket şəklində idi və böyük geniş bir formada bunun əksini verildi. Mən nə üçün məsələləri qaldırdım? O nəyə deyirəm? Ona da deyirəm ki, bilirsiniz, seçki təcrübəsi hamıda var. Müəyyən Azərbaycanda seçkilər demokratik keçirilməsə də, imitasiya olunsa da, hər birimiz Azərbaycan seçki məcəlləsini müəyyən qədər onun tərkibində nə var, nə olduğunu da bilirik. Müəyyən müqavimət gücümüz olsa, müəyyən müqavimət gücümüz olsa, ondan da çox uğurla istifadə etmək olar. Düzdür, orada o vaxt demokratik qüvvələrin çox ciddi şərtləri ucbatından, yəni seçki ATƏT-in demokratiyası burada ciddi müzakirələr aparanda və bizim hazır mütəxəssislərimiz yox idi. Açıq etiraf edək ki, demokratik seçkinin hazırlanması, onun müddəalarının hazırlanması üçün geniş əlimizdə materiallar yox idi. Cavan kadrlarıdır və kadrlarda müxtələşmiş, formalaşmış Sovet hakimiyyətlərinin formalaşmış həmin kadrlarla müəyyən qədər mübarizə apara bilmədilər. Yəni müəyyən məqamlarda, məsələn seçkinin o vaxt 25%-dən yuxarı maddənin qəbul olunması və ya 3-də 1-lər bölünəndə üçdə hamı bilə-bilə ki, bir tərəflər, 3-də 1 deyilən həmin bir tərəflər bunu hamı bilə-bilə ki, iqtidarın nümayəndəsi niyə müxalif qüvvələr buna itiraz edəmədilər və ya burada digər məsələlər də ortada vardır. Yəni demək istəyirəm ki, yəni bu seçki qanunun qəbul olunanda indi hamısı onun dəyişikliyindən, dəyişilməsindən danışır. Həmin məqamlarda müəyyən imkanlar vardır ki, nəsə ciddi qurlar əldə olsun. Həm də həmin müddətdə müxalif qüvvə deyilən qüvvənin, elə indiki müxalif qeyyətlər də var, qeyyətlərin əksəriyyəti çox təəssüf olsun ki, bugün Azər Quliyevin dəstəsinə aiddir, onun çox böyük əksəriyyəsi. Digər dəstələr aiddir, Demokratik Dəstək Fondu, Dövlət Dəstək Fonduna aiddir. Necə bizim kivlərin 70 əsas bu xalqın güvən yeri olan kivlərin əksəriyyəti necə iqtidarın əlindədir, onun qeyyətləri də onun əlindədir. Və etiraf edir ki, mən siyasi müxalifətdə təmsil olunsam da, bizim arxa dayaq həmin kivlər idi, həmin qeyyətlər idi, həmin öbürlər idi. Bizim kivlər və qeyyətlər siyasi partiyaları atırlar iqtidarın dayağına. İqtidarın da əlindən əvvəlki formatı, kifayət qədər neft pulları var, neft gəlirləri var, həmin gəlirlərdən istədiyi formada istifadə edir. Həm təzik, həm digər vasitələrlə istifadə edir və siyasi partiyalar bugün susturulur. Siz təsəvvür edin ki, ən ciddi siyasi partiyalarımızın liderlərindən biri, o gün digər ciddi bir siyasi partiyanın qərargahında adi elementar bir tədbir keçirdiyi anda polis rəhbəri, bir rayon rəhbəri gəlir, onu oradan götürür və heç bir etiraz güvənimiz yoxdur. Sabahsı nə qəzetlərdə, nə digər kütləvi informasiyalarda, nə bir qeydinin, nə bir kütləvi informasiyalarının vasitəsini, nə digər siyasi partiyanın buna kəskin bir etirazı yoxdur. Sənin nə ixtiyar var, sən gəlsin, o budur siyasi partiyanın liderini, mövcud siyasi qüvvələrin, əsas siyasi qüvvələrin bir liderini götürürlər, aparıb ona xəbərdarlıq edir. Nəyə görə? Demək istədiyim odur ki, bu seçkinin keçirilməsi, Azərbaycanda keçirilməsi üçün bütün qüvvələrin, bu platforma yaranıbsa, bu platforma bayağı yaxşı qeydiləndir. Bunu inkişaf elətdirmək lazımdır. Çünki Azərbaycanda bütün siyasi qüvvələrin, həmin bu fikirlər siyasi qüvvələrində eyni həmin fikirlərdir, başqa fikirlərdir. Tərcümə eləyək ki, bütün mətbuat olmaq... Var mı sizin eləyək ki, ingilisiyə var mı? Var mı? Çox güzel. Sağ çox sağ olsunlar. Yəni, bu barışdırıcı mövqeyi ifadə edir bir platformadır. Ümumiyyətlə, Rusiyada özəli işlə çoxlu WhatsApp-da, sosial şəbəkələrdə buradan getmiş insanlar çox ciddi bir qruplar yaradırlar. Qrupun adı Azərbaycana qayıtmaq və inqilab edilmiş. Biz kənarlarda çox ciddi təşkilatlanma gedir. Əsasən sadə insanlar. Və inqilab etmək çalışıları çox ciddidir. Amma inqilabın nəticəsi bəlli olmayan bir prosesdir.
inqilabın nəticəsi nə olacaq, hansı xarici güclər burada necə istifadə edəcək, ölkə xaosa sürüşlənəcəkmi? Üzbəkiyyəti burada çağırır, burada yox. Yox, Azərbaycana qayıdış, Azərbaycana qayıtmaq və inqilab eləmək. Çox ciddi çağırışlar var, belə çağırışlar var. Mən gedib onları dinləyirəm və kifayət qədər ciddi burada məsələlər var. Amma biz elə bir mövqe tutmalıyıq ki, cəmiyyət inqilaba sürüşlənməsin, islahata sürüşlənməsin. Ona görə təşəbbüsü ələ almaq, aktiv olmaq. Bu toplantıdan sonraki cəmiyyətə elan olunur dəyişim platforması. Bütün partiyaların, qüvvələrin iştirakı ilə böyük bir Berlində və haradasa böyük bir konferans keçirilmək. Bir var yuxarıdan aşağı olan silah, bir var aşağıdan yuxarı olan silah. Və hökuməti aşağıdan yuxarıya cəmiyyəti təşkilatlandıraraq islahlara məcbur edir. Məsələn, mən hökumət üzvlərinin müsahibələrini oxuyuram. Hamısı deyil, islahat edilmiş lazımdır. Amma necə islahat edilmiş lazımdır? Heç bir konkret təklif yoxdur. Bəli, və burada deyilir, amma ən gözəl variantlarda deyilir. Və islahatlar bütün sahələrdə gedir. Yalnız seçki yox, bütün sahələrdə. İndi prezident islahat adı altında bu kadrı oradan götürür, ora qoyur, onu oradan götürür, ora qoyur. Əslində öz komandası mücrətdir. Başqa bir şey yoxdur, heç bir islahat prosesi gedir. Azərbaycan necə islahata getməlidir? Burada hər şey çox gözəl şəkildə yazılıb və cəmiyyətin daha aktiv hissəsini də bu prosesə cəlb eləyəndə bundan da ciddi sənədlər burada çıxacaq. Ona görə özünə inanmaq, millətə inanmaq, təşəbbüsü ələ almaq və prosesi çox ciddi şəkildə ictimai aktivlik göstərmək. Yəni, mənim deməyim odur, irəliyə getirmək. Ümidləndirirsiniz. Amma mən hesab edirəm ki, bu deməli, platforma yenidir, yenidir. Bəsdən bir vətəndaş təşəbbüsüdür. Biz az sonra hələ statusumuzda müəyyən edəməmişik ki, biz partiya olaq, hərəkət olaq, nə olaq, hələ də bir təşəbbüs olaraq çıxmış meydana. Və önəmli olan o deyil, o status deyil falan deyil. Önəmli olan o deyil ki, hədəflər var, problem var. Bu ölkə, yaşadığımız bu ölkənin sıxıntıları var və düşünürük ki, biz də bir qatqı verə bilərik. Həmin sıxıntılar oradan qalıb yaşa bilərik. Yoxsa psixoloji olaraq bu gün hamı köçmək, qaçmaq istəyir. Çünki yaşamaq üçün əldə işi deyil artıq məkən. Həmin hesab edir ki, bu vətəni yaxşı bir vətən edir, burada yaşamaq lazımdır. Bu sizin platformanın səbəbimizə ikinci dərbəyidir. Birini də keçmişdiniz. Bir də olub, şirketlər onlar hələ. Amma hər halda... Üzr istəyirəm, icazə verin, bağlı bir kəndi dəqiqəyə araş verib. Biz deməli, sentyabr ayının 15-də Bakının azad olunmasının 100 illiyi ilə bağlı bir tədbir keçirdik. Amma onda hələ bir qədər tam formalaşmamışdı. Yəni o, hətta təşkilatın adını belə müəyyən eləməmişdik. O tədbir keçirildi, yaxşı bir tədbir oldu. Bu baxımdan çox sağ olun ki, onu xatırlayırsınız. Bu ikinci tədbir. Həm də bəyannamə yapmışsınız. Həm də bəyannamə. Hər bir halda pasiv də olsa fəaliyyət, fəaliyyətsizlikdə yaxşıdır, hər bir halda. Amma sizin platformanın təxminən təsəvvürünüzdə olan tərkibini fikrinizdə canlandıranda biz fikirləşirik ki, bu Azərbaycan intellekt elitasına mənsub olan yüksək adamlardır. Bunlar ziyalı sözü deyə bilər. Zamanda deyib də, zaman-zaman yetişdikcə yenə də deyə bilər. Bu platformanı doğru seçmişsiniz. Biz təfəkkürümüzdə çox şey fikirləşirik, amma bəzi şeyləri möhkəmlətmək lazım. Bəzən platforma daha ciddi səslənir, möhtəşəm səslənir. Onlar aralıram, hesab edirəm ki, zaman-zaman deyəcəksiniz. Təşkilatınızın formasında onda şəhər salma formasını seçin də, parti salıb yolu çəkmirdilər. Xalq xardan geçsə, sonra oranı yol edirdilər. Siz də baxın, hansı səhiyyəyə ürün olsa, onu ya partiya, ya hərəkət, ya ərası bir vətəndaş cəmiyyətdə şəhətliyi olar. Mərvalıda uğurlar arzuluyuruq və hesab edirik ki, tanıdığımız insanların təşəbbüslərində iştirak elədiyi təşkilat uğurlar.
İkincisi, burada mən təxminən iştirak edənlərin 90%-ini çoxdan bildiyim istəyirəm. Hər bir adamın potensialını da Azərbaycan cəmiyyəti səviyyəsində sözünü deyən adamlar da var. Amma ən azını minimalı götürürəm. Minimal baxımından budur ki, ən azı, ən minimalı hər birimizin öz o məhdud dairəmizdə hamımıza hörmət olunan adamlar. Ən azı. Ona görə də bəzən biz özümüzün hər hansı bir fikrimizə əşk bunu deyərik, iki dənə eləşdirməzlər yox, ən azı ətrafımız, mühitimiz bunu dinləyəcək. Hətta özümüzə razılaşmasalar da fikrimizə hörmətlə yanaşacaqlar. Digər tərəfdən isə doğrunu bilib deməyin özü bir vicdan olacaq. Bir şeyi ki, doğru sayarsan və bir şeyin ki, həqiqi və doğru, sonda da həm də yaxşı deməkdir. Bunu bilirsən, de. Zamanında de, vaxtında de, gəlib bir gün maddələşəcək, möhkəmləşəcək və nəticə ortaya çıxacaq. Bu baxımdan da, bugün biz seçki ilə bağlı, burada əyləşənlər mən dedim, tanıyır birbirimizi, bizim seçki ilə bağlı bir-birimizə deyəcək yeni sözümüz yoxdur. Və həm də Azərbaycanın seçki ona görə pis keçmir ki, onlar seçkini pis bilirlər. Bu, bununla bağlıdır. Azərbaycanda seçkilə keçirmək istəyən olsa, ən azı elə Hafiz və Həqqullah Asırlar bəsdir çıxışına. Kifayət edir, bu da seçki, o bloklarının hamısı bir-bir danışdı. Biraz da bir-iki saatdə vaxt sərf eləsə, oturup hamısı yazacaq. Sadəcə o da Hafiz bəyi çağırıb soruşan var ki, yaxşı seçki keçirmək istəyirik, bir söz deyil. Seçki keçirənlər demir, istəmir. Doğrunda deyəndə xətirlərlə deyəcək. İkincisi isə, yəni, birinci odur ki, bu bizim qanun vericiliyinə, nə görə ki, buna nəyədə təkmiləşdirəcək, istirahat vericilik. Bu olsa yaxşı olar, imtası o seçki prosesinin içində olan, normal ədalət seçki prosesinin içində olanların cəmiyyətlərə lazım ki, təkmiləşsin daim. Bizdə etsə bunun özü yox. İkincisi isə seçki keçirməyə məhsul olanlar özü seçki keçirməsini, ümumiyyətlə, ətrafdan bəzən şöyləyə ki, bunlar seçki keçirmək istəyirlər. Bunu, məsələn, seçki adına təyinat, bu əvvəllər Sovetin vaxtında bir şey var idi. Müdürlərə bu korrupsiya nəzatla bağlı bəzi məhdudiyyətlər qoymuşdular, gəlirlərlə bağlı. Mülkləri, maşınları qovumların adına alırdılar. Yazı o qovumun, o mülkdən heç vaxt xəbər olmadı. Bu seçkilə də bizdə belə, xalqlar da sənətləşdirilər, xalqın heç sıfır xəbər. Əslində, konstitusiya ilə bu hakimiyyət xalqa məxsusdur. Xalq özünə məxsus olan hakimiyyəti kiməsə əmanət edir, etibar edir, o da yolu seçki. Bunu seçkidən başqa yol yox. Bu yolla xalq müəyyənləşdirə bilər ki, mən bunu 5 ilə, 3 ilə, 10 ilə, 8 ilə, neçə ilə sənə əmanət edirəm, baxacağım, izləyəcəm, boşuma gəlsəm, bir dəfə də uzaqlanan vaxtı gəlməsə dəyişəcəm. Mənim ehtimadım doğrulmasın. Amma bu əslində mahiyyət etibarilə bunu gedir və doğru düzgün bəhd dedim bir şeyləri, biz özümüz üçün bir şey aydınlaşdıraq, xalqa deyək. Şərq mentalitetinə yaraşmayan vəzirlərdən uzaqlaşmaq lazım. Şərq mentalitetinə prezident idarə üsulu yaraşır. Bir, bu doğrudur özü. Kim özünü, millətini, genetik məsubiyyətini çox istəyirsə, bundan əlində də varsa da, yoxsa imtina eləməlidir. Öz üçün, ailəsi üçün, millət üçün, xalqın gələcəyi üçün normalı, doğrunu istəyirsə, prezident idarə üsulu ən yaxşı nümunə birlik Türkiyə. Son birlik Türkiyə. Artıq dövlətdə bu Türkiyə cəmiyyəti bu institutu özünü doğrulmada qənaətindədir. İkincisi, Singapur var. Hə, ikincisi, parlamentarizmin tarixindən gələn, parlamentarizmin tarixindən gələn iki şey var. Parlamenti biz iki cür dəlil edirik də, nümayəndəli və qanunverici oldu, təmsilçi və qanunverici oldu. Parlament yarananda nümayəndə qorban kimi yarandı. Bizim hörmətli lordlar bu bölməsində onlar alverilə bağlı yaratmışdı. Amma parlamentin mahiyyəti nümayəndəliyə bağlı deyil, qanunvericilikdədir. Söhbət qanunvericilikdən, demokratiya prinsipindən, hakimiyyət bölgüsündən gedirsə, majoritar seçki sistemi yararsızdır. Bir regionda hörmətli bir kişi parlamenti seçib qanunvericiliklə məşğul ola bilməz.
hörmətdir, bizim onun hörmətdən işimiz yoxdur. Bu qətliyən qarışmır, qəlbi şey eləmir. Bu iki palatalı sistemdə bəlkə dözüm doğrudur bu formada, iki şeydir. Amma ümumiyyətlə, mahiyyətcə itibari nəzərə alınsa ki, parlament qanunverici hakimiyyət deyil, majoritar formada seçilir. Və həm də bir də qaydıram o tərəfə ki, ümumiyyətlə, yenə şərt mentalitetdə majoritarlıq olanda minuslar çıxır. Tərəfkarlıq, tayfabazlıq, qovunbazlıq, həmoğluluq, nə bilim, nə bölcülük. Ümumiyyətlə, və biz Azərbaycan tipli dövlətlərə, ümumiyyətlə dövlətin bütövlüyünü, dövlətin gələcəyini, banalitliyini sevirsənsə, istəyirsənsə, majoritar seçkidən aralanmalısın. Mənə gəlir ki, cəmiyyətin nəbzi çox vaxtında və düzgün tutulurdu. Mütləq əksəriyyət bu gün o fikirdə həmrəydir ki, dəyişik zamandır, ölkədə bir dəyişik olmalıdır. Sadəcə sual bununla ibarətdir ki, bu dəyişiklik hansı qaydada gəlməlidir və ümumiyyətlə, geniş cəmiyyətdə olan bu sual bugünkü dar çərçivədə olan tədbirə səsləndir. Bu dəyişiklik hansı formada ifadə olmalıdır, hansı formada getməlidir? Əsasən buna bağlı təbii ki, iki daha çox mövqe, iki rəy var. Birinci mövqe, əlbəttə ki, seçkilə bağlı rəy fikrimiz daha üstünü təşkil edir. İkinci mövqe isə çıxışlarda onun qədərdə işarə olur. İnqilab bir mövqeyidir, inqilaba çağırış mövqeyidir. Təbii ki, bu iki seçim arasında birinci seçim xalqımızın maraqlarına, hamımızın istəyinə, eyni zamanda dövlət maraqları üçün daha uyğundur. Və hesab edirəm ki, hakimiyyət də bu yolu seçsə, onun öz üçün də çox uğurlu bir variant var. Niyə seçki variantı üstünü təşkil etməlidir? Bağlı, mən deyil, yerinə düşürək ağlatmaq. Thomas Jefferson çox yaxşı bir fikir var, yaxşı söz var. Deyir, ingilizce ifadəyə sonra da yazmaq edəcəm. Deyir, bağlı bir sistem qəzən balet. Yəni, seçki güllədən güclüdür. Seçkinin əksi güllədir, seçkinin əksi anarxiyadır. Və təbii ki, bütün mədəni cəmiyyətlər bu inkişafa seçki yolu ilə ədalətli cəmiyyəti məhz seçkinin yaratdığı demokratik idarə etmə hesabına əldə edirlər. O baxımdan da bizim milli maraqlarımızla məhz qarşıdakı çox ciddi sualın tapılmasında seçkiyə önəm verməlidir. Əslində, bugün cəmiyyətdə çox ciddi bir böhran yaşar. Böhran demək olar ki, ictimai siyasi həyatın bütün sahələrinə əhatə edir. İqtisadi sahədə, sosial sahədə, mənəvi sahədə çox ciddi deqradasiya baş verir. Və bütün bu böhranların kökündə dayanan bir böhran var. Bu böhran da əsasən nədir? Böhran da idarə etmə böhranı. Bu siyasi sistemin böhranıdır. Məhz siyasi sistemin yaratdığı böhran, idarə etmə olan böhran digər ki, sahələrdə böhranın yaranmasını şərtləndirir. Amma bu böhranın kökündə də məhz dayanan əsas faktor fikrimcə ölkədə azad və əla seçkin üsulunun olmamasıdır. Yəni, Azərbaycanda dövlət hakimiyyətinin heç bir qanadı intizamında öz funksiyalı yerinə yetmək miqdarı deyil. Parlamentə bağlı dəyək ki, Naib Bəy və Talib Bəy öz fikrini qeyd elədi. Parlament qanunverici orqandır. Klasik mənada bu funksiyası bundan ibarət. Ancaq parlamentin funksiyası yalnız qanunvericilik funksiyasına məhdudlaşmır. Parlamentin bundan ötər, bundan beytər, bundan vacib daha başqa funksiyası var. Parlament əslində digər bir funksiyası icraçı hakimiyyətin qarşı nəzarət edilmək. Bugün hamıya məlumdur ki, icraçı hakim hansı qüsurlara yol verir. Demək olar ki, ölkə daxili, ölkə xaricində, ölkə ilə bağlı mənfi bütün hadisələrin böyük əksəriyyəti icraçı hakimiyyətinin təmsilçiləri ilə bağlı olan məsələdir. Ancaq çox təəssüf ki, bizim parlamentlə bağlı bir tərəfdə hər hansı bir mövqe sərgiləməyib. Və ya parlament vətəndaşın ehtiyacları səsləndirməlidir, digər funksiyası bundan ibarətdir. Ancaq parlament çox hallarda ölkə vətəndaşlarının deyil, ayrı-ayrı korporativ maraqların mövqeyinin çıxış edən bir qurum kimi çıxış edir. Yəni, problemin kökü dövlət hakimiyyətinin təşkilindən bu hakimiyyət orqanlarının öz funksiyalarını yerinə yetirilməsinə qaynaqlanır. Məhkəmə hakimiyyətinin fəaliyyət göz qabağında, qanun hakimiyyətinin dediyi, icraçı hakimiyyət əslində dırnaqarası ən yaxşı qədər göstərən qurumdur dırnaqarası. Ancaq çox təəssüf bunun fəaliyyəti konstitusiyaya edilmiş fəaliyyət deyil, daha çox konstitusiyanın məhdudlaşmasına yönəlmiş, konstitusiyanın müddəalarını pozan daha çox fəaliyyət yerdə qalır. Bax, bütün bərbat vəziyyətlərdən qalınmaq üçün təbii ki, bu bərbat vəziyyətin yaranmasının səbəbləri araşdırılmalıdır. Səbəbi araşdırılmadan sonra biz artıq nə edə bilərik, nə etməliyik və sualını cavablandıra bilərik. Təbii ki, kökündə seçki dayanır.
Yəni ölkədə azad hava seçkinin olmaması hakimiyyətin xalqın iradəsindən kənarda formalaşmasına artıq şərtləndirib gətirib ona çıxarıbdır. Və Nail bəy çox haqlı deyir ki, millətin əsas dəyəri bax Hüseyin bəy, Hüseyin Nail bəy, Bəli, millətin dəyəri varlığı, millətin dəyəri onun təharəti, onun müstəqilliyidir. Müstəqilliyi olmasa, böyük Atatürk belə bir söz deyil, əgər millətin müstəqilliyi yoxdursa, o millət hansı şəraitdə yaşayarsa, hansı komforta yaşasa belə, mədəni millətlər həmən xalqa hörmət etməzlər. Bizim bugün formal suverenliyimiz var, formal daha doğrusu müstəqilliyimiz var. Hatta fikrimcə bizim suverenliyimiz yoxdur. Suverenlik mənasıya ki, hamınız bilirsiniz, suverenlik yəni hakimiyyətin xalq tərəfindən təşkilidir. Xalqın iradəsinin hakimiyyətini təmsil edilməsidir. Bax, çox təəssüf ki, bugün Azərbaycan özünün suverenliyini itiribdir. Formal müstəqilliyimiz var, ancaq bizim suverenliyimiz yoxdur. Çox o suverenlik isə ölkədə seçki institutunun, seçki sisteminin təkmilləşməsindən, formalaşmasından və xalqı bu instituta hakim sahib çıxarmaqdan ibarətdir. Bunun üçün nələr edilməlidir? Əlbəttə ki, təkliflər dəqiq verilib, mən bu təkliflərlə 100% razıyam və şübhə etmirəm ki, bu təkliflə ölkənin bütün siyasi qüvvələri, bütün demokratik kəsim, yəni razı olmamış olmaz, hamının istəyi olan dəqiq bir məsələlərdir. Amma fikrincə, ən mühüm sual necə edək ki, bax, bunları bizə reallaşdıra bilək, bunun üçün hansı adım atılmalıdır? Mən siyasi qüvvələrdə, fikrincə, bu sualın cavabını tapmaqda çap tapmaq səy göstərməlidirlər və bütün iddialar kənara qoyaraq bu sualı cavab tapmalıdırlar. Əslində, bugün də seçki ilə bağlı bir, yenə də bir iki yanaşma var ki, hansı nə edilməlidir ki, ölkədə azad edilə seçki keçirilsin. Bir yanaşma bununla ibarətdir ki, əvvət, mən daha çox bunu tərəfdarıyam. Ki, ölkə qanunvericiliyi dəyişməlidir. Yəni, söhbət gedir seçki qanunvericiliyindən və seçki aydınlığı digər qanunlardan və təbii ki, buna bağlı yerli və beynəlxalq qurumların rəyləri, tövsiyələri nəzərə alınmaqla. Və yalnız bundan sonra ölkədə seçki keçirilməlidir. Ancaq ikinci bir mövqə də var. İkinci mövqə daha çox buna ibarətdir ki, indiki qanunlar da belə ölkədə azad seçki keçirilməsinə şərait yaradır. Sadəcə yetər ki, biz seçiciləri səfərbər edək və yekunda seçicilər öz səslərini qorumaq səbəb edə bilsək, biz azad seçkiyə, yəni seçkinin ədalətliyinə, nəticənin ədalətliyinə nail ola bilərik. Fikrimcə, mən buna bağlı özüm rəyini də tutmuşam, bunlar isə bir-birlə bağlı bir məsələlərdir. Əgər seçiciləri səbəb etmək mümkündürsə, nədən onu biz yekunda səbəb etməliyik? Və çox gec olacaqdır. Onun üçün nəfkirəşi hesab edirəm ki, bu məsələ siyasi qüvvələr arasında ayrılığa səbəb olmalı deyil. Əslində, seçiciləri səfərbər edən ki, siyasi qüvvələr, siyasi mövqe tərəfdarları çox yaxşı olar ki, məhz seçicilər indidən səfərbər etsinlər, seçki qanunvericiliyini dəyişməsinlər. Yəni, xalq özün iradəsini nümayiş etdirmiş olsa, onda hakimiyyət xalq iradəsi ilə gec-tez razılaşma məcbur olacaq və seçicilərin rəyini nəzərə almaqla seçki qanunvericiliyini dəyişməyə bir haradasa ola bilsin ki, addım ata bilər. Ancaq ölkənin təcrübəsi göstərir ki, yekunda seçicilər səfərbər eləmək çox halda mümkün olmur, çətin olur və ya da yetərincə olmadığı üçün o istənilən nəticələr hasil olmur. Onun üçün də mən fikirləşirəm, dəyək seçkilə bağlı fikrimi yumruşdıracağım, əsasən iki istiqamət iş aparılmalıdır. Təbii ki, birinci elmi, dəyək ki, intellektual müstəqil iş aparılmalıdır və siyasi qüvvələr arasında qeyd edildi. Diyaloq, müzakirə, həmrəli səhirləri, cəhdləri artmalıdır. Bütün iddialar kənara qoyulmalı, xırda para, deyək ki, fikir arıra kənara qoyulmalı, mən xırda para fikir arıra deyərkən, daha sonra seçki qanunverici ilə bağlı mən üzərinə nəzərdə duram. Ola bizə ki, məsələn, bu sənəddə təklif edilən fikirlərlə ilə bəzi siyasi qüvvələr razı olmaya bilərlər, mümkün deyək bir haldır. Bundan şəxsə mən özümün də bu sənəddə razı olmadığım məqamlar var və kifayət qədər təhsil bir məsələ olduğu üçün fikir müxtəlifliyi anlaşılan bir yanaşmadır. Mənim fikrimcə, seçki məsələsi və bu təkliflər əsas götürməklə siyasi qüvvələrinin iştirakı ilə birgə müzakirə əsasında müəyyən edilməlidir. Elə məsələlər var ki, bu məsələləri bir partiya tərəfindən ilə sürsə belə, digər partiya tərəfindən, bunun tərəfindən qəbul edilmir, çünki əsas bir məsələdir. Məsələn, mən fikirləşirəm ki, ölkənin seçki komissiyalarının təşkil məsələsi, bundadır 2002 ya 2003-cü illəri xalqın xatırlayar, ATƏT və IBS-in təşkilatçılığı ilə bir böyük bir tədbir keçirildi. Səhv etmirəmsə, sahil tərəfdə idi, böyük bir tədbir idi. Və orada əsas məsələ də seçki komissiyalarının tərkibinin hansı qayda təşkil edə bağlı məsələdir. Məsələn, bu məsələ qoyulmuşdur.
təxminən 30-40, bəlkə də yalınmaz bir kədə, 40-50 partiya iştirak edir. Və bu partiyanın hər birisi komissiyanın təklifləri bağlı öz təkliflərini yazdırırlar. Yəni, BHP bir mövqe, hər əndə öz mövqeyi var edirlər. Vahid də konsensusa edilmək mümkün olmalı. Çünki həssas bir məsələdir. Bax, fikrimizə bu cürdək həssas məsələlərdə, yəni fikir ayrılığı məqsəddən yayındırılmalıdır. Bunu bir məsələ ətrafında oturmaqla, haradasa bir konsensusa gələn mümkündür. Yəni, əgər belə bir səmimi niyyət olmuş olsa, siyasi qüvvələr, hadisi ekspertin iştirakı ilə, təbii ki, özlərinin etimad göstərdiyi ekspertin iştirakı ilə bir haradasa qurum yarada bilərlər, etimad deyək ki, qurubu yarada bilərlər seçkinə bağlı və bu qurub hamına maranlı şişirməklə ortaya vahid mövqə olabilir və vahid mövqə artıq deyək ki, müzakirə əsasını daha təkinləşə bilər. Bax, fikrimizə siyasi qüvvələrdək bir istiqamətdə bunlardan çalışmalıdırlar. İkinci istiqamət, insanların, seçicilərin siyasi proseslərə, seçki məsələsinə cəlb edilməsi çox önəmli məsələlərdən biridir. Yəni, xalq iradəsi, xalq gücü olmadan, xalqın təqsisi olmadan, xalqın istəyini nümayiş etdirmək mümkün olmadan hesab edirəm ki, seçki nəticələri dəyişmək də mümkün olmayacaq. Buna görə ki, hazır ortada bir seçkinin dəyişmək siyasi iradə yoxdur. Siyasi iradə təsirinin məhsulunda seçicilərə hərəkət gətirmək lazımdır. Və seçicilərə onların yuburlarına başlamaq lazımdır. Seçki başlamaq lazımdır ki, sənin problemlərin kökü əslində seçkilərdən qaynaqlanır. Sənin seçicilərə laqeyd münasibətindən qaynaqlanır. Yəni seçiciləri öyrətmək məbaqına bax lazımdır. Niyə lazımdır? Mən buna bağlı bir kəmədiyə bir fikrimi tutaram. Tocqueville bir sözü var. Tocqueville deyir ki, yəni hüquqluq haqqını təsəvvür olmadan böyük millətdən mövzu ola bilməzlər. Əgər biz böyük millət olmaq istəyirsə, böyük dəyərlər qarşı qoymuşuqsa, onda bu halda biz yalnız siyasi yerdə deyil, xalqı maarifləndirməliyik, xalqı başa salmalıyıq və onları siyasi dəyək qüvvələrə yaxınlaşdırmalıyıq və siyasi qüvvələr xalqın daha ciddi şəkildə işləməlidir. Ümumiyyətcə, sənəd yanaşma çox ortaq mövqeyi ifadə edən bir sənəddir. Hesab edirəm ki, bu sənəd və bu mövqe bu çərçivədə məhdudlaşmalı deyil. Və bu yöndə digər siyasi qüvvələrlə, hətta hakimiyyətin özü ilə belə bu sistemdə iş aparılmalı və vahid ortaq mövqe tapılmalıdır. Əslində, bax, bu sənəddə burada qeyd olunur ki, bir növbədəli tükəllat seçkilərin keçirilməsi üçün qanunverici bazasının formalaşması yəni vacibdir. Qeyd olunur. Əsasdır, bu bazisdir. Bunsuz mümkün deyil. Əslində, mən hesab edirəm ki, indiki qanunverici bazası imkan vermir azad normal seçkilərin keçirilməsi. Heç olmasa, mən jurnalist olaraq onun təbliğat hissəsini götürəndə bu imkan vermir. Əsas da təbliğatdır. Təşviqat, təbliğat. Bu çox vacibdir. Yəni. Ona görə də bu dəyişikliklər baş verir. Komissiyanın formalaşması məsələsi. Komissiya var, bütün siyasi qüvvələrin və ictimai təşkilatların nümayəndələrindən tərkib olmasa, bu da ədalətli komissiya var, olmasa, ədalətli seçkilər keçirməsi mümkün deyil. Bu da hakimiyyətin özü buna hazır deyil və biz bunu görürük. Bugün də elərdir ki, biz fikirləşmək ki, hakimiyyət açansa istəyəcək ki, Azərbaycanda oturub və cəmiyyətlə diyaloq aparsın ki, ədalətli və demokratik seçkilər keçirilməsin. Siyasi partiyalar əslində illərlə mübarizə aparıblar bu yolda. Və ictimai təşkilatlarda buna qoşulur. Mediyada, azad media, cəmiyyətin müəyyən fəal hissəsi. Amma reallıq ondan ibarətdir ki, öz istəyinə nail ola bilmirlər. Və əslində biz illərlə gerilənə görürük. Əslində biz onu gördük. Və indi əslində indiki böhran durumu birbaşa ondan qaynaqlı Azərbaycan. Və problem nədədir? Burada deyildi, düz deyildi. Yəni, əslində xalqın prosesə qoşulmaması əmən o girənməyə yetər çıxartdı və mövcud bir böhrana gələ çıxartdı. Əslində, mən belə başa düşürəm ki, son zamanlar proseslər də onu göstərir ki, mən gəlirəm ki, bir media nümayəndəsi kimi izləyirəm və görürəm ki, və bu çox vacib bir məsələdir ki, informasiya sayəsində yəni bir mübadiləsi aparmaq, fikir bildirmək, etiraz eləmək bu getirdikcə çox alır. Yəni insanların özün və
özlərində və bu biz insanlar deyəndə əlbəttə ki, burada birinci növbədə seçicilər, yəni baxsaq elə aktiv olan təbəqətin yəni seçici özüdür. Seçici hərəkətə gəlir, bu reallıqdır. Öz sözünü deyir, etirazını bildirir, tələblərini qoyur. Və mən hesab edirəm ki, bax bu enerjini və bu istəyi gələk biz yönəldək, əlbən o məsələyə, yəni Azərbaycanda demokrasiya seçkiləri keçirilməsi. İnsanları yəni inandırmaq lazımdır və istiqamətləndirmək lazımdır ki, demokrasiya seçkiləri keçirilməsindən bütün məsələlərin həll olması keçir. Yəni başqa bir həll olmayacaq. Bu vacibdir. Siyasi qüvvələrin araya gəlməsi məncə ölkə əlbəttə ki, mümkündür və bizdə kifayət qədər təcrübələr olub keçmişdir ki, siyasi qüvvələr cürbəcür platformalarda, boxlarda birləşiblər, gediblər. Hesab bilir ki, bugün də bu mümkündür və daha çox buna mümkün bir şərait var. Ona görə ki, xalq özü bunu istəyir. Bu vacib bir məsələdir. Ona görə də burada bu siyasi qüvvələrin hərəkətini, ictimai təşkilatların, fəalların və xalqın fəallığını, enerjini və bu getdikcə artır, artırmaq, kampurda tutulur edir. Bu ara birləşdirilərək, mən hesab edirəm ki, müsbət bir nəticəyə gəlmək var. Amma nəzərə almaq lazımdır ki, çox ciddidir. Hakimiyyət mən inanmıram ki, Azərbaycan demokratik islahatları nasıl keçirilməsinə istəyir. Hakimiyyət bir gün ancaq hakimiyyəti müəyyən bir imkanlar təcrübəsində olsun, insanları şərikləndirməklə ya da güc göstərməklə, qorxulmaqla və başqa üsullarla ancaq hakimiyyəti qorub saxlamaq istəyir. Mövcud durum, status quo. Və bu status quo dəyişmək üçün hesab edirəm ki, bu təşəbbüs, böyük təşəbbüs vacibdir, lazımdır, vaxtındadır.